Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Şok bir məlumatı sizin nəzərinizə çatdırmaq istəyirəm. Arzu Əliyeva Səməd Qurbanovdan ayrılıb. Bəli, mən buna sevinmirəm, çünki ailə daxili işlərə də qarışmaq istəmirəm. Ancaq görünən odur ki, İlham Əliyevin ailəsində problemlər səngimir, bitmək bilmir. Əvvəl Leyla Əliyeva, indi də Arzu Əliyeva. Baxın, nə baş verir bu ailədə? Bu ailə dağılır, darmadağındır. Və Səməd, hansı ki hamınız yaxşı tanırsınız, Pomidor Səməd. Bu Pomidor Səməd getdi bu ailənin şotuna, Rusiyada bizneslər qurdu, deməli, Ribrovkada deməli, torpaq sahələri aldı. Həmən bu Arzu Əliyevayla birlikdə və ölkənin və Azərbaycan xalqının milyardlarını öz milyardları kimi xərclədilər. Və sual olunur günlərə İlham Əliyev, sən öz ailənə yedirə bilmirsən, bu 10 milyon Azərbaycan xalqını necə yedirə bilərsən? Maraqlı deyilmi, əziz həmvətənlər? Bu ailə korrupsiya içində boğulub batır və hər bir Azərbaycan vətəndaşının, hər bir Azərbaycan körpəsinin haqlarını yiyərək büyümlərə ayaq üstündə dayanır. Ayılmaq vaxtıdır, əziz Azərbaycanlılar. Bunlardan heç vaxt Azərbaycan xalqına zərrə qədər də xeyir gəlməyəcək. Bunu bilin və bilmiş olun. Arzu Əliyeva, sən də ki, xalqdan oğurladığın pulları gətir, ver xalqın özünə. Sənə məsləhətim, yoxsa sənin də axırın atan kimi bir şey olacaq. Çünki atanın axırı həqiqətən də Səddamdan da, Çavuşeskidən də, Qəddafidən də ağır olacaq. Odur ki, ağıllı olun, xalqdan oğurladığınızı xalqa qaytarın.